Ben de razısan değil mi? Tamam. Razısan. Yani sen bu eve gelmek istemiyorsun, kayıtmak istemiyorsun. Çünkü ben o hak da veririm. Niye göre hak veririm? Aha. Ben ona Ümit bir saniye. Ona da hak veririm. Özüme de beraat edelim. Yani özümü de... Nola ricaze verin lütfen ekspertlerimiz. Özümü de haklı çağırmak istedim ki niye göre? Sabahlar bu problem yine yaşanacak. İster istemez yaşanacak. Çünkü ben anlamına sual verdim ki təmirdən qabağa. Eyb yoktu, Zahir müəllimin yeri dişinde dediğimiz... Mikrofonu verin Arzu. Mikrofonu verin Arzu. Bir de... Sakin. Arzu, mikrofonu. Arzu, sakin. Karışmasan daha yaxşı. 100 dənə Allah'dan taparam, anamdan taparam. Sakin. Mən, eşidirsən məni. Mən səni bir sən halin, nişanında. Mən sən qardaş demişəm, nişanda mənə 100 dənə. Sakin. Səni bəl ananı, mən kətəqirəm, İlahi xanım. Səni bəl bacı gəlmirsən. Nə olubdur ki, o da mən anamdır. Başa düşmürəm. Sən bugünkü günü telefon qoymurdusan, taksini də qoymazdın sürməyə. Taksini yoldaşı bilir. Onu mən icazə vermişəm, ona qarışmayın, ailə işidir. Yoxdur, onu mən icazə vermişəm. Sənin kişiliyin yoxdur. Otur, yoxdur, çünki sən təsir altındasın. Yerivə otur. Sən təsir altındasın. Aslan kimi sən təsir altındasın. Ona mən icazə vermişəm. Mən ilə harika sən. Mən icazə vermişəm, anan bugün çıxır, öləndən sonra arvadın sən duracaq. Mən, mənim ailəmdir, mənim yoldaşım. Xeyr, süpürgə kimi arvadın səni qoyacaq. Bax, o səni bərxana öləndən sonra, onu bugünkü günü səni süpürgə kimi arxada qoyacaq. Səni türklər demişəm, kullanırlar. Sən aylarsan, aylarsan. Çox aylarsan, çox peşman olarsan. Mən sən qapına gəlmişəm. Qapına gəlmişəm, evini açmışsan, amma sabahçı günü eşitmişəm ki, səni bən anaxanın telefonundan mənə atmışsan bloka. Səbəb nə? Niyə səbəb atmışsınız ki? Mən sizə nə qarmışam ki? Bir insan kimi yoxlu, mən hamıdan çox mən sevinirdim sizin toyunuz olmağa. Bir saniyə. Hamıdan çox mən sevinirdim. Niyə elə Allahsız danışsa? Mən sadə demirəm ki, ailəni at. Dur, dedə qaynənəmin yanında qalmıram, dur, çıx məndən gedək. Get işdə, dişinlə, dırnağınla, amma həyatı boyu ananı atma, ananı atma. Sən Aslanın yanında niyə deyirsən? Gör, mən Aslanın yanında niyə deyirəm? Sən özü problemi danış. Mən problemi danışacaq, mən yoldaşım... Çünki Aslan anasını tutdu. Çünki Aslan anasını tutmaqından da əlavə, maşinlikin dal ayağı idi. Bildin? Sən də Aslanın qanını deyirəm. Mən eşidirsən, mən... Mən haradayamsa? Dələduzluydu. Mən, Aysa, mən elə... Mən bir kişiyə ki, işləyib özüm baxıramsa, elə, mən o kişini istəmərəm. O kişi mənə baxmır, ya? Kim, o mənə baxmır. Niyə maraqlı deyil? Mən çünki ailə yoldaşınızın imkanı aşağıdır. Yox, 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 o baxımdan deyil. Xeyr, imkanı da qoz kimi də 80 manatda pul alır. Veteran kimidir, başa düşdü. Amma mənim adımdan istifadə edir filan kəsdən pul alır. Ona Zəfərdən pul alır, ondan pul alır. Mənim xəbərim yox, mənə zəhk gəlir ki, Arzu bacım, mən sənə yoldaşım pul alıbdır. Mən ne demişəm, mənim üzüyüm hanım, mənim üzüyüm Zar Baxşəliyev alıb. Bütün ATV komandası alıb. Mənim üzüyüm niyə aparmalıdı ki? Nəyə görə? Sübut nədir? Mən işləyib, məni əməliyyat eləyibdir. Mən işləyib, ödüm süzmür. Xeyr ola, mən hələ kişiyə baxmalıyam mən. Niyə edəm hələ kişini mən? Valla məcbur eləmirəm. Mən onda sus, mənim haqqımda siz danışaq, rəy bildirə bilməzsiniz. Evin içini bilmirsinizsə, heç bəl. Hanım, mən sizin haqqımda xəbəriniz var, hələ rəy bildirməmişə. Xeyr, onu da deyirsən ki, çox əmasan altı, yəqin ona görə də üzüksüzlə deyil. Niyə, xeyr olun, onu mən gətizdirəcəm. Xanım, mənim rejimə deyil, mən bu tərəfdən danışıram. İcazə verin, zəhmət olmasa yekunlaşdıraq. Niyə ki, nəyə görə, mənim də qaynənəm qoymaq. Gözəl, məsləhətləriniz özünüzə tətbiq eləyə bilərdiniz. Yekunlaşdıra bilərik. Amma sən də qulaq asıram, baxıram, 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 qulaq asıram, asıram, asıram. Zavr zəhmət olmasa keçək. Tamam, sən üzüyünü istəyirsən geri. Bəli, mənim üzüyümü gətirsin. O öz üzüyünü istəyir. Şimdi söhbəti oradan girməliydi da, hardan girsin söhbət?